Yusuf Zakir Tofiqoğlu 29 sentyabr 1956-cı ildə Bakı şəhərində doğulmuşdu. 1974-cü ildə 194 sayılı məktəbi bitirir və Sasovic qadının mülki təyyarəçili məktəbinə daxil olur. 1977-ci ildə təhsilini başa vurur və yevlaqda işə başlayır. Ayın 2 təyyarəsinə komandir təyin edilir. 1988-ci ildə Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin qiyabi şöbəsini bitirir. Respublika ilk hərbi vertolyot eskadrilyasının yaradılması olduqca çətin bir iş idi. Zakir bu işin öhdəsindən Azərbaycanın milli qəhrəmanı Yavər Əliyevlə gəldi. Hərbi təlimlər və ardınca Qarabağ uçuşlar. Bu uçuşlardan ən uğurlusu 11 aprel oldu. İlk dəfə hərbi vertolyotla havaya qalxan Zakir Yusifov Füzuli Xocavənd istiqamətində uğurlu uçuş edə bildi. O döyüş tapşırığını başa vurdu və geri döndü. Cəsur komandir Zakir 100-dən artıq uçuşlar edərək erməni yaradılarının xeyli zirehli texnikasını məhv etmişdi. O Füzuli Xocavənd tər-tər axtarı Şuşa kənd səmalarında əsr qəhrəmanlıq səhifələri yazmışdı. 11 oktyabr 1992-ci il növbəti uçuş zamanı onun vertolyotu ermənilər tərəfindən vuruldu. Səfiyan kəndi istiqamətdə uçarkən vurulan vertolyotun heyəti həlak oldu. Azərbaycan Respublikası Prezidentinin 5 fevral 1993-cü il tarixli 457 sayılı fərmanı ilə Yusifov Zakir Tofiqoğlu'na ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verildi. Bakı şəhərinin Şəhidlər Xiyabanında dəfn edildi. Vaxtı ilə oxuduğu 194 sayılı məktəb və Bakının küçələrindən biri qəhrəmanımızın adını daşıyır.